sevgililər, sizlərin nəzərinə Türk dünyamızın çox hörmətli şairəsi Səadət Bütanın sözləri nəzərinizə çatdırıram. Səadət xanım bu sözləri çox hörmətli el oğlumuz və mənim əzizim Pənah Ziyaddin oğluna ad gününə təbrik ünvanlayır. Həmçinin təbrik edirəm, Allah ömrünə xeyir bərəkət versin. Şən olsun fəxr Ali ay balam yurdumun gözü Turana səs salib nə bilin sözü, nə bilin sözü Altmışı mübarək sən yaşa olsun fahralı yurdumun gözü Turana səs salıb nəbinin sözü 60 yaşın mübarək sən yaşa yüzü Görün bəxtiyar olay Pənah qağa Şair adı biçimdə, adı biçimdən Yaşayan yad olar ey, yadın içindən Öz elində var ol, ay Pənah qağa, ay Pənah qağa Ömr edir odun içində İnsanlar yaşayar adı biçimdə Yaşayan yad olar yadın içində Öz elində var olay Pənah qağa Bacarırsan karvanlar əylə Əlindən nə gəlir yaxşılıq eylə Yalana bac vermə doğruyu söylə El dilində car olay Pənah qağa
bakma bara. Yetime, yoksula, dertliye yaran. Dünyada her şeyden şirindi bala. Balalarınla var ol ay Pənah qağa. Öz yarına yar ol ay Pənah qağa.